Salyan rayonu Çıxanlı kəndində yerləşən bu evi digər evlərdən fərqləndirən ali bir məqam var. Şəhidlik zirvəsi. 44 günlük vətən müharibəsi şəhidi, xüsusi təyinatlı qüvvələrin kapitanı Kamil Əlişoğlu Şirinov bu evdə doğulub. Elə bu evdə böyüyüb boya başa çatan Kamilin xatirəsini isə indi ailə üzvləri əziz tutaraq daim yaşadır. Torpaqlarımızın azadlığı uğrunda canlarından keçən bütün şəhidlərimizin xatirəsini əziz tutan Sokarın Azərqaz İstisalat Birliyi də Kamilin atası Əli Şirinovun müraciətini qısa zamanda təmin edib. Müraciətə əsasən fərdi yaşayış evinin qarşısından keçən diametri 57 mm'lik qaz xəttinin yeri dəyişdirilib. Müraciət eləmişdim Sokar rəhbərliyinə. Çox sağ olsunlar. Şəhidin abidəsinin qabağında arka vardı onun yeri dəyişdirmək üçün. Çox sağ olsunlar, müraciətimi çox yaxşı qəbul edilər və həmin işləri gördülər qanına. Minnətdaram, çox sağ olun.